Kiçik əl fənəri ilə qaranlıq məkanda müxtəlif təsvirlər yaratmaq mümkündür. Fənəri hərəkət etdirəndə işığın izləri havada qalır. Bu zaman fəzada yaranan təsvirləri fotokameranın yaddaşına köçürməklə qeyri-adi fotolar əldə etmək olar. Freeze light – işığın fotoda dondurulması texnikası. Bir qrup gənc də Bakı gecələrində işıqlarla yaratdıqları təsvirləri fotoda dondururlar. Bu yay Rusiyada istirahət edəndə mən birinci dəfə freeze light haqqında eşitdim. Dostlarımla bir yerdə başladıq çəkməyə. Çox xoşuma gəldi, çox maraqlı gəldi mənə. Bakıya qayıdandan sonra daha çox öyrənmək istədim. İnternetdə axtardım məlumat və fikirləşdim ki, biz Bakıda da bu işlə məşğul ola bilərik. Öz dostlarıma bildirdim, yəni fikrimi söylədim və onlar da çox məmnuniyyətlə mənə qoşuldular. Freeze light fotolar çəkmək üçün ştativ, kamera və əl fənəri lazımdır. Bu prosesi ən azı 2 nəfər həyata keçirə bilər. Biri kameranı düzgün ayarlarda qurur, digəri isə fənərlə fəzada müxtəlif təsvirlər çəkir. İşığın köməkliyi ilə müxtəlif sözlər də yazmaq mümkündür. Bu zaman hərfləri güzgünün əksi kimi yazmaq lazımdır. Mənim əsas funksiyam işim burada fənərlədir. O gördüyünüz sözləri və şəkilləri mən fənərin köməkliyi ilə yazıram. Adətən mən tünd rəngdə geyinirəm, çünki şəkildə görünməmək üçün. Və biz kameranı xüsusi ayarladığımıza görə o elə bil 1 dəqiqəlik, yoxsa 30 saniyəlik vaxtımız olur. Hansısa sözü yazmaq üçün, yoxsa şəkili çəkmək üçün. Sonra o bir şəkil, foto kimi kameranın yaddaşında qalır. Freeze light seriyasından olan ən məşhur fotolar Life jurnalının fotoqrafı Guillaume Millet-ə aiddir. Millet 1949-cu ildə məşhur rəssam Picasso-nun yanına gəlir, freeze light texnikası ilə çəkdiyi fotoları ona təqdim edir. Bu dəfə Picasso-nun işıqla fəzada çəkdiyi rəsimləri fotoda dondurur. Bu fotolar Picasso-nun fəza rəsimləri adı ilə məşhurdur. Your crazy smile. Freeze light insanları bir araya toplamaq, əyləncəli vaxt keçirmək üçün çox yaxşı vasitədir. Elə siz də işıqların köməyi ilə freeze light fotolar çəkə bilərsiniz. I don't like anything about you. You're a dirty robot. You're a dirty robot. You're a dirty robot. Don't you just shut up?